Nefsalada müştəri marketə hücum edib. Nefsala rayonu Heydərəli prospektində yerləşən Nefsala marketə daxil olan müştəri Azad Təhməzov qassadan 300 manat pul istəyib. Ona pul verilmədiyi halda o əsəbi şəkildə vitrinləri dağıtmağa başlayıb. O, əlindəki dəmir parçası ilə hətta milli ön aparatında sındırıb. Daxili İşlər Nazirliyi məlumat verib ki, hadisəni törədən şəxs saxlanılıb. Hadisəni törədən şəxs illər öncə məşhur bu videosundakı çıxışı ilə tanınmışdı. Bir deyə söz deyirəm, cənab prezidentimiz, bu millətin başından bara tök bu pılı, alətlər bu yetim yüsürün ağzı bağlansın, özüm də darxıram, Allah'a and olsun darxıram, Allah bilir o, yoldaş prezident, gündən günə bura işıqlandır, maaşları da qaldır, bura dəfn olacaq. Deyanacuq arxunda, qaldır, gündə bir deyə komanda ver, gündə bir deyə komanda ver arxundu, and olsun Allah'a, Allah böyüdü. O anda bir anda Avropada oturanları, pınla, əgər o pınlansa olan ağzın bağla, mən sənə bir yerlik kimi, prezidentim kimi, əqidəli insan kimi deyirəm ki, bunları saxlamaq onansa bağlamaq lazımdır. Yaşasın İlham Əliyev, yaşayacaq da bayramımız da mübarək olsun, dəf kimidir. Mağa da şükür. Sağ olun, var olun. Son qiymət artımında isə o belə bir video müraciəti ilə onun qiymətini qaldıranlara əsəbi halda səslənmişdi. Bu onu qaldıran var ha, bu şərəfsiz kimdirsə, o var ha. Ən ağır sözləri bu media vasitəsilə deyirəm. Bilim sənin vicdanı o, sənin əqidüyə, nə bilim, sən nə qədər pis adamsan ki, bu 2022-ci ildə bu xalqı sən nəzərə almırsan, bu onu qaldırırsan. Gözünüz doymur, bu onu qaldırmaqla əziyyətə ancaq kasıblar çəkir, siz varlılar çəkmirsiniz. O, onun başında oturan o varlı kimdirsə, o şərəfsiz kimdirsə, o çörək sənin burnundan töküləcək. O qaldırmaqla sənin burnundan töküləcək. Anun sütü sənə haram olsun. Dədün o, nə bilim, nə təsə dünyaya gətirib ki, sən bu onu qaldırmaqla ancaq bu kasıb təbəqiyə bu əziyyəti verirsiniz. Kasıb dözür, hər bir şeyə dözür. Külsüzün başınıza ki, bu xalqı, milləti, yəni bununla sınağa çəkmək istəyir. Biz kasıblar dözümlüyük, dözə-dözə getdik, görsən, vuruşduq, torpaqları azad elədik. Bir üzüm də balasının